Bismillahirrahmanirrahim. Salam əziz dostlar. Miladi təqvimlə qarşıdan 2019-cu il gəlir və bu münasibətlə çox suallar verilir ki, bu yeni ili qeyd etmək olar ya yox. İstəyirik bu suala cavab verək inşallah. Əzizlərim, bildiyiniz kimi bizim dini bayramlarımızdan əlavə bəzi bayramlarımız var ki, onlar xalqımızın adət-ənənəsinə çevrilib. Məsələn, Novruz bayramı. Novruz bayramı adət-ənənəmizə çevrilən bayramlardan biridir. Amma dinimiz də bunu bəyənib. İslam dini Novruz bayramında olan gözəl adətləri bəyənib və onu təsdiq edib. Bu cür bayramlardan biri də yeni il bayramıdır, əzizlər. Yəni, yeni təqvim ilinin daxil olması münasibəti ilə keçirilən bayramdır. Bu bayram da Həzrəti İsa Peyğəmbərin dünyaya gəldiyi gündən hesablanan bir bayramdır. Yəni, təzə təqvim ilinin daxil olması münasibəti ilə və İsa Peyğəmbərin anadan olduğu gün münasibəti ilə keçirilən bir bayramdır. Bizim dinimizə görə bütün peyğəmbərlər müqəddəsdir. Bütün peyğəmbərləri biz qəbul edirik və əgər digər peyğəmbərlərin də biz dünyaya gəldiyi günü bilsəydik, onu da qeyd edərdik. Yəni, burada heç bir eybi yoxdur. Qaldı ki, yeni il məsələsinə, yeni ili keçirtmək məsələsinə, əzizlər, bu miladi təqvimi bizim günümüzün, həyatımızın ayrılmaz hissəsinə çevrilib. Yəni, yaşadığımız ölkədə miladi təqvimi ilə hərəkət edirik. Bizim doğum günümüz, ölüm günümüz, ümumiyyətlə həyatımız miladi təqvimlə hesablanır. Ona görə də bu miladi təqvimi təzə ilin daxil olması münasibəti ilə keçirilən bir bayramdır. Dinimizin bu bayrama münasibəti belədir ki, əgər bu bayramda dinimizə zidd olan işlər varsa, onlar kənara qoyulmalıdır. Amma, məsələn, bu bayramda əgər xristianlığa aid elementlər varsa, onlar əgər xristianlığa qarşı təbliğ, təşviq xarakteri daşıyacaqsa, onlar kənara qoyulmalıdır. Amma, yolka bəzəməkdir və yaxud şaxta baba uşaqları sevindirmək üçün atributdir, bunlar heç kəsi xristianlığa sövq eləmir. Heç kəs öz dinini dəyişib xristianlığı qəbul etmir. Ona görə də əgər xristianlığa təbliğ və təşviq xarakteri olmasa, bu yeni il bayramının keçirməyinin heç bir eybi yoxdur. Yeni il münasibəti ilə ailədə süfrə təşkil olunur, evlərdə süfrə təşkil olunur, ailə yığılır bir süfrə ətrafına və qohumlar bir-biri ilə rabitə yaradır, siləy rəhim yaradırlar və yaxud evlər təmizlənir, insanlar bir-biri ilə təbrik deyirlər, yeni ilin münasibəti ilə bir-birinə xoş arzular deyirlər və burada uşaqlar sevinirlər, uşaqlara hədiyyə verilir, bunlar hamısı bizim İslam dinimizin tövsiyəsidir, əzizlər. Bu cür gözəl işlər bu bayramda olduğuna görə dinimiz bunu bəyənir və bunu qeyd etməyin əleyhinə deyil. Əlbəttə ki, yəni dinimizə zidd olan işlər kənara qoyulmalıdır. Və kimlər ki, bu bayramı qeyd etmək istəmir, qeyd etmir, onlar xalqımızın əksəriyyətinin qeyd elədiyi bu yeni il bayramına gərək hörmətlə yanaşsın, ehtiramla yanaşsın. Yəni, o qeyd eləyənləri gərək qınamasın və təhqir eləməsin. Sonda, əzizlərim, Həzrəti Əli əleyhissəlamın bir kəlamını sizə xatırladıram. Mövla Həzrəti Əli əleyhissəlam buyurur ki, günahsız keçən hər gün bayramdır. Çalışaq Həzrəti Əli əleyhissəlamın kəlamına əməl etməklə, hər günümüzü günahsız keçirməklə hər günümüzü bayrama çevirək. Baxın, bizdə el arasında belə bir söz var. Dəliyə hər gün bayramdır. Elə bu söz Həzrəti Əli əleyhissəlamın bu sözünün izah edir. Yəni, Həzrəti Əli əleyhissəlam buyurur, günahsız keçən hər gün bayramdır. Dəli
mükəlləf olmadığına görə qiyamətdə Allah ondan sorğu-sual eləməyəcək. Çünki ona ağıl verməyib Allah Taala. Və onun elədiyi əməllər Allah qatında günah sayılmır. Ona görə də Həzrət buyurur ki, günahsız keçən hər gün bayramdır. Bizdə də o sözü deyiblər ki, dəliyə hər gün bayramdır. Yəni onun elədiyi günahlar belə yazılmaz və ondan sorğu-sual olunmaz. Ona görə əzizlərim, çalışaq hər günümüzü günahsız keçirməklə bayrama çevirək inşallah. Allah bizim gələn günlərimizi xeyir eləsin və təzə daxil olan 2019-cu ili Allah Taala xalqımıza xeyirli, bərəkətli qərar versin inşallah. İşğal altında olan Qarabağ torpağını Allah Taala tezliklə azad eləsin və bu 2019-cu ildə Seyyidimiz, Mevlamız İmam Zaman Ağanın zuhuru ilə bizim gözlərimizi işıqlandırsın inşallah.